ATV1 kanalının izleyicileri. Bu günlerin biz hemşarımız Nuriye Şerimova'nın evindeyiz. Nuriye Hanım Masalı rayonunun Kızılagaç kendinden doğmuştur. Nuriye Hanım bizimle emektaşlığı çok iller önceye dayanır. En size ATV1 kanalıyla emektaşlığı etmişti. Nuriye Hanım hem müğenni hem gözellik salonlarında işleyir. Hanım olarak bu üç yükü öz çiğnində danışır. Nuriye Hanım hakkında özündən bir neçə sual vermək istəyirdi. Nuriye Hanım, necə oldu? Sizi salamlayırım. Sağ olun, hoş geldiniz. Çok sağ olun. Nuriye Hanım, necə oldu ki bu üç sənəti qadın olarak çiğnizdə daşıdınız? Üç yük, ayrı-ayrı sahələr. Əvvəla sizi salamlayıram. Hoş geldiniz. Yəni, mənim üçün də vaxt ayırmışsınız, əziz dostlarım, əziz həmkarlarım. Mənim barəmdə veriliş çəkmək üçün geniş surətdə, yəni ki, sizə çox minnətdarım, təşəkkürümü bildirirəm. Mən Masallı rayonunun Qızılagaç kəndində bir sahib orta məktəbi bitirmişəm. Yəni, orada oxuduğum müddət ərzində müəllimlərimin buradan Balabeyim müəllimi, Dilşad müəllimi, yəni bunları salamlayıram. Çox sağ olsunlar ki, onlar mənə ədəbiyyat üzrə, Azərbaycan dili üzrə, yəni mədəni marifləndirmək üzrə məni çox marifləndirib. Onlara öz təşəkkürümü bildirirəm. Oxuduğum müddət ərzində, mənim yadımdadır, məktəbdə oxuduğum müddətdə şəhid ailəsi, şəhidimiz gəlmişdi o vaxtı. Deməli, o şəhid üçün şeir yazmaq lazım idi. Mən də o dövrdə 6-cı sinifdə oxuyardım. Müəlliməmiz daha doğrusu bizə, mənə müraciət elədi ki, sən yaxşısın da şeir yaz. Yəni, mən onun özüydü. Ya şeirlər yazırdım, özümdən piyeslər əlavə edirdim, yazırdım. Müəyyən tədbirlərdə, müəyyən iclaslarda, sonra nə bilim, tədbirlərin hamısında yəni mənim şeirlərimi səsləndirirdim. Çıxışlarınız olur. Çıxışlarım olur. Yəni, özüm çıxış eləyə bilməsəm də hətta özümdən kiçik aşağı sinif uşaqlarına şeirləri yəni, verirdilər, orada o uşaqlar Nuriye Hanım, müğənni olaraq fəaliyyətiniz haqqında məlumatınız var biraz. Hərbi hissələrdə uşaq evlərində olmuşsunuz. Biraz ətrafı danışmağınızı istərdik. Bilirsiniz necədir? Müğənnilik sənətində, yəni mən tez-tez tədbirlərdə də iştirak eləmişəm, hərbi hissələrdə olmuşam. Uşaq evlərində olmuşuq, yəni ki, kollektiv surətdə olmuşuq. Onlar, yəni, bu cür tədbirlərdə iştirak etmək, yəni, mənim üçün böyük fəxrisi olub. Mən həmişə sevmişəm ki, bu cür tədbirlərdə iştirak edeyim. Yəni, bilirsiniz necədir, o mənim içimdən gəlir də, xoşum gəlir. Yəni, mənim hobbiniz olaraq? Hobbim olaraq, yəni ki, siz nə... Biz siz uşaqlarımı sevindirmək, hər bir hissədə olanlar əskərlərimizdir, sevinsin, yəni ki, cəmiyyətimiz, insanlarımızı yəni, sevindirmək özümə borc bilmişəm. Ümumiyyətlə, mən istəmişəm ki, bütün Azərbaycan xalqı, bütün insanlarla münasibətim də yaxşı olsun. Hətta onların sevinməyini də haradasa bir azca da olsa köməkliyim olsun. Bak yaşadın. Nuriye Hanım, bəs jurnalistliyi necə? Bu, haradan həvəs yarandı ki, siz jurnalist olmaq istəyirsiniz? Yəni, çəkilişlərdə iştirak etmək istəyirdiniz, deyirsiniz. Yəni, necə oldu bu yarandı? Yəni, bu istək haradan əmələ gəldi sizə jurnalistliyə? İstək mənə, yəni, qulaq körpəlikdən, yəni, bəyətdə qeydirlədim, körpəlikdən yaranıb məndə qalaca vaxtı mənim yadımdadır. Mən özüm üçün mikrofonlar düzəldirdim, özüm-özümə danışırdım, televizorda diktorlara çoxlu baxırdım, xoşum gəlirdi. Gələcəkdə diktor olmağı istəyirdim.
yani çağırdım bir de. Ona göre de özüm için hemşe məşq edirdim, oturdum, özüm için danışırdım. Təsəvvür edirdim ki, yanımda çoxlu insanlar var ətrafımda. Öz-özümə danışırdım, alqışlayırdım, oynayırdım. Yəni belə şeyləri mən xoşlamışam. Ümumiyyətlə televiziyada olmağı, cəmiyyət arasında olmağı, cəmiyyətə yararlı bir insan olmağı özümə fəxr hiss etmişəm. Çox sağ olun, Ümumiyyə xanım. Təşəkkürlər. Sağ olun.